Salam əziz izləyicilərimiz, Xırdalan şəhərində prospekt yolunun tam kənarında, Heydər Parkına yaxın, bazara yaxın, Kupçalı, hündür mərtəbəli binanın orta mərtəbəsində yerləşən orijinal 3 otaqlı belə gözəl bir mənzil çıxıb satışa. Bura mənzilimizin koridor hissəsidir. Görürsüz. Mənzildə yaşayış olmayıb, nəzərinizə çatdırım. 146 kvadrat, əziz izləyicilər. Burası qonaq otağıdır. Bütün kombi sistemi falan, hər bir şey quraşdırılıbdır. Belə gözəl bir mənzilə sahib olmaq istəyirsinizsə, buyurub kanalımıza abunə olun. Skvaznoy mənzildir. Tam prospekt yola baxır, əziz izləyicilər. Qonaq otağından da balkona çıxışı var. Burası balkon hissəsidir. Mənzil sahibi bağlayıbdır. Kombi falan, hər şey quraşdırılıb. Keçək digər otaqları çəkək, əziz izləyicilər. 146 kvadrat, Kupçalı, tam prospekt yolun kənarında yerləşir. Koridorun genişliyini görürsüz. Burada bir yataq otağıdır. Belə gözəl bir yataq otağı var. Hamam, sanuzel ayrı-ayrılıqda yerləşir. Skvaznoy bir mənzildir. Burada da bir yataq otağıdır, əziz izləyicilər. İki balkonu var. Skvaznoydur, iki tərəfli mənzildir. Prospekt yola baxır. Görürsüz? Burası da bir balkon hissəsidir. Bağlayıb ev sahibi. Keçək digər otaqlarla tanış olaq. Hamam, sanuzel ayrı-ayrılıqdadır, əziz izləyicilər. Burası sanuzel hissəsidir. Sadəcə olaraq kafelli bir təmir gedir, onun üçün sökülübdür. Kupçalıdır, nəzərinizə çatdırım. Tam prospekt yolun kənarında. Burası isə hamam hissəsidir. Hamamın genişliyini görürsünüz. Geniş, böyük hamamı var. Təcili olaraq satılır. Mənzilimizin qiymətini şərh bölməsində açıqlayacağıq inşallah. Və burası mətbəx hissəsidir. Mətbəx mebeli falan, hər bir şey yeri və yerindədir, quraşdırılıb. Nəzərinizə çatdırım ki, mətbəxindən də balkona çıxışı var. Bütün otaqlardan balkonuna çıxışı var, əziz izləyicilər. Bu mənzilimizin qiymətinə maraqlanmaq istəyirsinizsə, kanalımıza abunə olun. Nömrələrimiz var, buyurub əlaqə saxlaya bilərsiniz. Əziz izləyicilər, təcili olaraq satılır. Mənzilimizin qiymətini şərh bölməsində qeyd olunacaq inşallah. Əsas giriş qapısıdır bura, görürsüz. Bu günə bu qədər, var olun, sağ olun.